Budur avtomobil 99-819 Wi-Fi ile. Artık koşuluma getdi, gün çıxdı. Rüstəm Tağıyev iqtisadçı radio mühəndisdir. Uşaqlıqdan mexanizmlərə və elektronikaya marağı olduğundan öz bacarıqlarını təkmilləşdirib. O, uzaqdan idarə edilə bilən avtomobil yığıb. YouTube'da Japonlar tərəfindən bir BMW avtomobilin üzərində yığılmış belə bir qurğunu, yəni uzaqdan idarə etmə sistemini gördüm və bundan maraqlandım. Və qarşıma bir məqsəd qoydum ki, belə bir maşın mən özümdə yığım. Düzdür, kənardan bunu biraz şey kimi qəbul etdilər. Yəni bu olan şey deyil, bu zavod şəraitində olmalıdır, bunu ancaq zavodda yığmaq olar. Amma mən qarşıma məqsəd qoydum və dedim ki, mən bunu edəcəm. Və 2013-cü ildə işlərə başladım. İşlər demək ki, sxemlər üzərində birinci növbədə. Sxemlər cızıldı, sonra sxemlərdən keçildi, sistemin blokları yığıldı. Bütün bloklar yığıldıqdan sonra avtomobilin üzərinə hissə-hissə yerləşdirildi. Demək, avtomobilin öz idarə etmə sisteminə heç bir müdaxilə olunmayıbdır. Sadəcə avtomobildən 12 volt tok götürülür ki, avtonom mən tərəfindən yığılmış sistemə qida vermək üçün. Dünyanın istənilən nöqtəsindən mobil şəbəkə vasitəsilə idarə etmək olur. Ondan əlavə Wi-Fi ilə idarə etmək olur və Bluetooth-la. Bir də yaxın məsafə, yəni 100-150 metr arada idarə etmək olur distansiyonlu pultla. Demək, bura nə daxildir? Avtomobildə sürücü tərəfində nə edə bilərsə, bunların hamısı yerləşdirilib telefona və telefon vasitəsilə bunların hamısını idarə etmək olur. Demək, avtomobildə nələr var? Ön, arxa park radarlar. Bunlar quraşdırılıb tormoz sisteminə. Demək, əgər avtomobilin qarşısında və yaxud da arxasında bir maniyə olarsa, avtomobil avtomatik olaraq özü əyiləcə sıxır və dayanır. Uzaqdan işə salma, sağa-sola döndərmə, sürətlər qutusunu, demək, drive, reverse, parkovka rejimlərinə salınması, sağa-sola dönmə işıq siqnallarının verilməsi. Məsləhət alanlar olur. Daha təkliflər də olur ki, bizə də belə bir avtomobilin yığılmasına yardım köməkli eləyin. Yalnız problem ondadır ki, bu yığılmış avtomobilin patenti yoxdur. Ona görə də bir başqa bir nəqliyyat vasitəsində bunu etmək qadağan olmaz. Onun üçün də heç bir avtomobildə bunu istifadə etmirəm. İnşallah nə vaxtsa bunun patentləşdirərlər, bu avtomobilin patenti alınarsa, yəni zavod şəraitində belə bir sistemin işə salınması mümkün olar. Demək, gələcək üçün hal-hazırda səslə idarə etmə demək olar ki, hazırdır. Bloklar hazırlanıb, proqramlar yazılıb, hazır vəziyyətdir. Sadəcə üzərinə yerləşdirilib, testlərdən keçirmək lazımdır. Yəni, gələcək plan budur. Səslə komanda, idarə etmə. Onlar əvvə yenə var. Amma onlar qalsın gələcək. Türkan Bəşir, Amerikanın səsi üçün.